Vətən müharibəsi şəkili əslən mübəlliği, Rauf Məhərrəmoğlu, İvanov, rəsm əsərlərini, sərgisinin portreslə həsr olunmuş şəkildə oxuyur. Hörmətli tərtib iştirakçıları, ulu hürmət bildirəyi və torpaqların sus verildiyi və azad uğrunda canlarını fəda edilir. Şəhidlərimizin xatirəsini bir dəqiqə sükunla idarə edir. Allah rəhmət eləsin, ruhları şad olsun. Tədbirimizin açılışına etməmişdən öncə Azərbaycan Respublikasının dövlət filminin səsləndirsin. Çox sağ olun. Tədbirimizin adı belə qeyd olunur. Növbədə görüşərək. Bu tədbirə hər birinizi görməkdə çox şadam. Tədbirin açılışı üçün sözü Azər Hacıbəyliyə verilir, yazıcımız. Buyurun. Xoş gördük hamımızı dəyərli dostlar, dəyərli tədbir iştirakçılar. Mən ən birinci şəhidimizin atası Məhərrəm müəllimin, Zərrə xanımın qarşısında baş əyirəm, bütün şəhidlərimizin, valideynlərin qarşısında baş əyirəm. Bizim azadlığımızı, vətən azadlığını bizlərə bəxş edən şəhidlərimizə Allah rəhmət eləsin, şəhidlərimizə, veteranlarımıza Allah can sağlığı versin ki, biz onların sayəsində biz azadıq. Mən şəhidlər üçün yazdığım şeiri deyərdim. Vətən sənə oğul deyir şəhidim. Azadlıq uğrunda canından keçən, vətən ana deyir andını içən, şərəfi, namusu, qeyrəti seçən, vətən sənə oğul deyir şəhidim. Canlı vətən üçün sən etdin qurban, səninlə fəxr edib bir elin oban, yaşa, sən əbəri yaşasın vətən, vətən sənə oğul deyir şəhidim.
azadlığa gedən yolun simvolu, müzəffər ordunun qüvvətli qolu, ölüm olsa belə seçdim haqq yolu, vətən sənə oğul deyir, şəhidin. Siz yaşadınız qələbəni bizlərə, igid oğlum dedi vətən sizlərə, lalə ətiniz qanınızla düzlərə, vətən sənə oğul deyir, şəhidin. Ata, ana qeyrətini çəkən siz, öz qanıyla yeni tarix yazan siz, zəfər bayrağını ucaldan da siz, vətən sənə oğul deyir, şəhidin, vətən sənə oğul deyir, şəhidin. Mən bütün şəhərlərimizin qarşısında baş əyirəm, valideynlərin qarşısında baş əyirəm. Biz onlara borcluyuz bu azadlığa. Məndən Oğuzluğun xatirəsinə sorulur, onun bəs məsələlərindən ibarət. Sərgilirsiniz, müşahidə edirsiniz. Bu tədbirimiz bir proqram xarakterli fikirlərimizin elan edilməsilə başlayacaq və bu hesab edirəm ki, həm də bu yöndə olan tədbirlərin xarakterini göstərişi olacaq və hamımızın bizimlə əməkdaşlar dəvət edirlər. Məqsədimiz tarixi qəhrəmanlığın, Azərbaycanın kökləri qədimlərə gələn qəhrəmanlığını yaşatmaq, onun qüvvəsini, onun qüdrətini, onun dəyərini dünya birliyinə bir daha çatdırmaq və məqsədimiz odur ki, xalqımız gələcəkdə isbatlı çətinliklə özləşməsin. Bizim mənəvi, siyasi, mədəni gücümüzü dünya birliyi görsün. Bugün bu birinci növbədə mən burada ailəmi salamlayıram. Bizim qəhrəmanlı yetişdirən ailələr üzrə bütün burada dəyərli iştirakçılarımızı bir-bir salamlayıram və xahiş edirəm ki, bizim bu çıxışlarımızı reyvan ülkələrə etməyə hamı burada daxil edə bilək və biz gələcəyimiz üçün öz həyatı istiqamətlərimizi müəyyənliklə izləyək. Rəsmi sərgisinə baxdınız. Mən Rauf Üralov haqqında 2 kitabın müəllifiyəm. Birini Məhrəm Üralov birlikdə hazırlamışdır. İkinci haqq rəssamı. Haqq rəssamı adından gördüyünüz kimi haqq yolunu gedən rəssam olur. Rəssam bu yaradıcılıqla uzun müddət fəaliyyət göstərəndən sonra ən yüksək nailiyyətlərə, ən yüksək adlara layiq ola bilən xalq rəssamı kimi. Amma bu rəssamımız qısa yolu seçsin. Haqq rəssamı. Və biz deyəcək ki, ona nail oldu. Haqq rəssamı ən yüksək adlardan biridir. Necə haqq aşıqı, haqq aşıqı deyilik, necə haqq şairi deyilik, ən yüksək yazarlarımıza, bunu qəlb Azərbaycan zamanımız aşıq əsər ki, aşıqların açılmasında, haqq aşıqların açılmasını görür və bunları bilir. Burada mən çox şəkillərin hər bir barədə oturub fəlsəfi açılımlar eləmək olar, amma mən bir neçəsinə diqqət cəlb eləmək istəyirəm. Burada bizim qəhrəmanların şəkillər. Belə ilk dəfə yazmaq əhvəlindəykən, mən mübariz İbrahimoğlu orada avtomatlı şəkildə gördüm və şəklin çəkildiyi vaxtda və mübariz İbrahimoğlu haqqında yazılıq Xayamanın vaxtını üst-üstə düşdüyünü gördüm. Deməli, vətən düşünən insanlar eyni zamanda, müxtəlif məkanlarda eyni düşüncələrlə erişir. Zaman bizi birləşdirdi. Biz bugün bir yol arasında, bir kəşki və daha böyük bir yol arasındayıq. Və dərk elədiyi qəhrəmanlıq nə deməkdir? Və mən onun fikir dünyasına daxil olunca gördüm ki, hər bir şəklin bəlkə də saatlarla oturub yolculuğunu eləmək olar. Açılır. Hər bir şəkil sadə göründüyü kimi deyil, rəsməzəri. Onların fəlsəfi düşüncəsi o şəkil düşüncəsindən daha da qalır. Eyni zamanda biz Raufun kəlamları, hikmətli fikirlərini bunlar özlə bir ayrı dünyadır. Və mən deyə bilərəm ki, istər rəssam kimi, istər yazısı kimi, əgər bu yolu davam etsəydi, ən yüksək nailiyyətlərə çatlar və çatdır. O nailiyyətlərə çatdır. Və mən bugün burada birinci növbədə bildirmək istəyirəm ki, burada türkçülük düşüncələrini İslam müqəddəs dəyərlərini bərqərar görürük. Bunlar bizi uyğandırır. Biz bir əminliklə bir söz deyə bilərik ki, qəhrəmanımız yaşayır. Hər birimiz bizə ilahinin verdiyi bir məhdud bir ömrü yaşamaq. Məcbur, amma qəhrəmanımız əbədi yaşayır. Qəhrəmanımızın xatırından uzun tədbir keçirilir, yaşayır. İllər sonra da keçiriləcək və
xatirələrdə illərlə olunduğu, yəni bir adi insan ömrünün 100 ilə məhdudlaşan ömründən daha uzun ömürlər yaşayacaq, 1000 illərlə yaşayacaq. Və bu yolda da biz öz söhbətimizi verməliyik, hamımızın iştirakıdır. Və xahiş edəcəm, yenə təşkilatımızı, xahiş edəcəm, orada sizə bir siyah göndərəcək. O siyahlarda hər biriniz öz məlumatlarınızı qeyd edin ki, biz sonraki əməkdaşlığımızı orada davam etdirək, sizin əlavə yazır və dəyər fikirlərinizi yazır. Və elan edirəm, növbədə görüşərik, bizim növbədə kitabımızın malıdır həmdə və sağ olsun bu təşkilatı, bu qurumun rəhbəri ki, bu şəraiti yaradır və biz qərara gəlmişik ki, rəsm sərgisi elan edəcəyik, İttifaqı Balonun xatirəsindən və onun adına və o müsabiqədə iştirak edən gənclərimizi və istənilən iştirakçımızı mükafatlandıracaq və onun ardınca isə sentyabr aylarında isə bizim növbəti tədbirimiz bu məkanda başlayacaq. Amma bu məkanla biz məhdudlaşmayacaq, bizim tədbirlərin məkanını böyüyəcək. Və sonunda bir daha, bir neçə vəqə tədbirin sonunda sizin vaxtınızı alacaq. İndi isə tədbiri davam etdirmək üçün xahiş edən buyurun. Çox sağ olun, diqqətinizi görək. Gələm buradan. Bu çox vacib deyil mi? Teşekkür ederim Nazır Bey. Rauf İbadov 4 aprel 1996-cı il Abşeron rayon Saray qəsəbəsində anadan olmuşdur. 2002-2013-cü illərdə orta təhsilini başa vurmuş və ali məktəbə sənədlərini vermişdir. Qeyd etmək istəyirəm ki, orta məktəbdə, o Saray İqtisadiyyat orta məktəbdə almışdır. Daha sonra Azərbaycan İnşaat və Mimarlıq Universitetinin İnşaat Texnologiya Fakültəsinin tələbəsi olmuşdur. Daha sonra universiteti bitirdikdən sonra 2017-2018-ci illərdə hərbi xidməti olmuşdur və 2020-ci ildə iyul ayında Tovuz döyüşləri zamanı hərbi komissarlığa könüllü olaraq qeydiyyata düşmüşdür. Sentyabr ayının 20-sində müharibə başladığı ilk gündən Füzuli, Cəbrayıl, Badlı, azadlığı uğrunda gələn döyüşlərdə öz şücaətini göstərmişdir. Rauf manda komandiri seçilmişdir. 30 oktyabr 2020-ci il tarixində Abşeron rayon Saray qəsəbəsindəki Şəhidlər Xiyabanında dəfn olunmuşdur. Ölümündən sonra vətən uğrunda Cəbrayılın azad olunması, Füzulinin azad olunmasına görə medallarıyla təltif olunmuşdur. Ruhu şad olsun. Onun özünə məxsus eləcə də cəsur döyüşçü vətən uğrunda medallarıyla Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən təltif olunmuşdur. Onun özünə məxsus maraq dünyası vardır. Ağ və qara rənglərin təcəssümündə ibarətlidir o dünyanın. Gözəl rəssam idi. Əsərləri vaxtı ilə Heydər Əliyev fondunun nəzdindəki Yarad cəmiyyətində sərgilənmişdir. Onun əl işlərinin arasında milli qəhrəman Çingiz Mustafayev, Qocalı Bəşiriyi, Qız Qalası, Sülh, Uçaq Xəyallar və s. kimi rəsm əsərləri vardır. Bir çox rəsmləri isə yarımçıq qalmışdır. Bugün onun rəsmlərindən ibarət sərgiyə toplaşmışdır. Ölümündən sonra onun sənət əsərlərindən və eləcə də onun gözəl kəlamlarından bəhs edən bir neçə kitab ərsəyə gəlmişdir. Bu kitablar Rənglər Aləmilər, nağıllar, Haqq rəssamı Rauf İbadov, Öz Dünya. Bu kitablarda qeyd etdiyimiz kimi və Azər müəllimdə qeyd etdiyim, onun dediyi gözəl kəlamlar və rəsm əsərləri vardır. Onun döyüş zamanı gecə növbədə olarkən əskər yoldaşı ilə ulduzlara baxıb söhbət edəndə ona qeyd edir ki, mən elə bir həyat yaşayacağım ki, hamı məndən danışacaq.
Həqiqətən də belədir. Baxın, bu günlər biz ondan danışırıq. Azərbaycanın neft, qaz, bunlar Azərbaycanın ən böyük təbii sərvətidir. Amma Azərbaycanın ən böyük sərvəti onun torpaq altında yatan şəhidləridir. Bu sözlər bizim şəhidimiz Rauf İbadovun sözləridir. Bu kəlamlar o kitablarda və bir çox kəlamlar o kitablarda. Mən özüm şəxsən Rauf İbadovun bir muzeyini gəzərkən mən təhsil edən rəsm məsələlərindən olan bu əsgərlərin şəklidir. Bir də oldu ki, burada ardıcılıqla o şəkilləri elə çəkildi ki, və özünə də yer saxlayıb. Həmin ortada duran əlindəki silah bir qaldırır, o Rauf İbadovun özüdür. Yəni, şəkilləri saray qəsəbəsinə gələn şəhidlərin hələ heç özündən xəbərsiz olaraq çəkmişdir. Amma ki, həyat elə gətirir ki, onun çəkdiyi rəsim və həyat keçir. Yəni, o özü hər zaman mən onun kitablarında da və onun haqqında araşdırmalar edəndə də görmüşəm ki, şəhidlik zirvəsini hər zaman arzu etmişdir. Allah şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun, valideynlərinə Allahdan səbir diləyirəm və qarşılarında baş əyirəm. Çox sağ olun. İndi isə sözü akademik Fikrət Əliyev. Buyurun. Ocağın yanında. Bu işin təşkilatlarını doğrudan çox böyük hadisədir. Şəhidimizin əbədi yaşaması üçün, əbədi xatirələrdə qalması üçün bir adımdır. Muzey Masum özünün bir qərarı var. Yəqin ki, tezliklə izlədikcə mənim rəssam da var, bir də lazımdır inşallah. Şəkilləri bir qədər keçirecək, həmin səhvini, həm gözü biraz gecikdim, ancaq baxdım şəkilləri. Bir də görmüşüm, bir də xalqımda olan bərabər olanlar. Vətən əsəri, vətənə sevgi və qeyri-adi bir şəkillərdir, qeyri-adi şəkillərdir. Üzmət rəssam deyildir, ancaq bir istəyirəm ki, nə qədər hərin təfəkkürlə, nə qədər profesionallarla seçilən şəkillərdir. Bu şəkillər haqqında sağ olsunlar, kitabı yollarına, kitab fakirlərində vəziyyət daha gəlir bu şəkilləri bir də çapıyım. Mən qapının ağzında qoymuşam, otorizmlərə baxdım. Otorizmlərə bir gündəlik görürdüm, mən çox görmüşüm. Düşünməyə məcbur etməni, yaşına uyğun olmayan bir fəlsəfi fikirlər deyil. Misal üçün, Allahın qabağında eyləndə düşür. Biraz mən həmin sözü təşkil edirəm. Çox müsaade edirəm, o yüzden çok büyük bir yazılar. Ben sözün doğrusu bölümü belirli belki bilirsiniz. Allah'lar tarafından sevilen insanlar yansın değişti. Gönül varlığımızda Allah tarafından sevilen kendimiz okur, tavanımız okur, milletimize
katkım olmasın diye taraf var. Birinci şekil gördüm çalışma. Son görmeyen buyurdu. Çalışma o dünyanın ne yaptığında bir dönüşüydü. Bu ben bir daha karar ederim. Bu gözün el olmuş görüşün bilmeyenlerine şehitlerine böyle güzel etmişler. Bizim de korkumuz hemşe adresini yad ediye, ebediliği temin ediye, ebediliği olsun olsun da şehitler hemşehrileri var. Azerbaycan doktorlar, kalp falan, rezerv bütün şehitler, hemşe insanlarımızın yardımcıları olsun. Bu ebedi ölmez, ebedi ölmez. Bir daha ailelerine, milletimize, çocuklarına, hamısına başsağlığı verilen Allah'tan korunmuş olmasın diye sağ olun. Herkes Cemil. Buyurun. Vaxtınız xeyir olsun, əziz tədbir iştirakçıları, şəhid dəyərini üstün tutan, xalqımızın dəyərli həmvətənlərimiz, dəyərli insanlar, şəhidimizin ailə üzvləri, Rabbimizin dünyaya gətirən insanlar və yaxın qohumları, Mehri İcmasının nümayəndələri, aslında bu tədbirlər bizim üçün çox vacib tədbirlərdir. Çünki hər bir şəhidimizin anın günü, hər bir şəhid mövludi günləri, bunlar hamısı şəhid ailələri üçün kifayət qədər bizim qəlbindən xalqımızın mövqeyini nümayiş etdirir, bizim onların yanında olmağımızın nümayiş etdirir, bizim xalqımızın bu qələbəyə nə qədər təşnə olduğunun və bunun bir ömür boyu istər qazilərimizi, istər şəhidlərimizin ruhunu heç bir zaman unutmayacağımızın göstəricisidir. Və təbii ki, biz birinci Qarabağ müharibəsində başlanan yolu ikinci Qarabağ müharibəsində artıq qalibiyyət və zəfərlə bitirə bildik. Bu zəfərdə, bu qalibiyyətdə Ali Başkomandanımız, möhtərəm prezidentimiz İlham Əliyev cənablarının rəhbərliyi ilə ordumuzun əsgərlərimiz, zabitlərimiz, xalqımız və təbii ki, orada sağlamlıqları itirən qazilərimiz, həyatlarını itirən şəhidlərimiz bu qələbənin memarı oldu. Təbii ki, bu şəhidin zirvəsi ölkə üçün, xalq üçün, xalq üçün dəyişilməz bir zirvədir, müqəddəs zirvədir. Bunlar hər zaman xatırlanacaqlar, çünki bizim xalqımızda oradan da qədir edilən xalqdır, bu dəyəri heç bir zaman unutmayacaq. Sadəcə bayaqları bir məqamı xatırladım. Biz artıq hətta niyə uda bildik biz 2-ci Qarabağ savaşını? Çünki bizim artıq bu əskərlərimiz, bu zabitlərimiz buna hazır idilər. Çünki bizim Rauf balamızın, Rauf qardaşımızın rəsm əsərlərini izləyən zaman burada o dövrlərdən daha gənc, hətta uşaq dövrlərində bu adam bayrağa, ölkəyə, orduya, savaşa, itirilməyə, abstrakt düşüncələrə artıq dalmış, abstrakt düşüncələrin nəticəsində çizdiyi çizimlər, rəsmlər, bütün bunlar hamısı onun nə dərəcədə zəngin, dərin təfəkkürə malik olduğunu göstəricisidir. Demək, bizim şəhidlərimiz, bizim əskərlərimiz körtəli şəkildə yox, sadəcə əskərlikdə olaraqdan yox, buna hazır olaraqdan, şəhidliyi artıq gənc yaşlarından, uşaq yaşlarından artıq şəhidlik zirvəsinə uzanmağa qarşılarına məqsəd qoyaraqdan gəlmişdilər ki, bu məqsədlə də onlar artıq biz zəfərə apardılar, bizi qələbəyə apara bildilər və bunun nəticəsində biz bugün üçün ölkəmizin sərhədlərimiz artıq bərpa olunub, torpaqlarımızda quruculuq işləri gedir və hətta biz Qərbi Azərbaycana qayıdışın planları ilə, Qərbi Azərbaycandakı əzəli torpaqlarımızda dönüş planlarını müzakirə edirik. Bu da o şəhidlərimizin, o qazilərimizin, o əsgərlərimizin, zabitlərimizin, təbii ki, başqa Ali Başkomandanımız olmaqla etdikləri, qurduqları yoldur, göstərdikləri yoldur ki, biz buna da nail olacaq. Onlar sadəcə belə etdikləri ilə deyil, bugün də bizi öz ətraflarında öz belə deyək, nurlarlı, öz
əqidələri ətrafında birləşdirə bilirlər ki, bu bizim üçün bir tarixi yolumuzun davam etdiyini göstərir. Mən də düşünürəm ki, biz hər birimiz bu yolda bir olmalıyıq, birlik olmalıyıq və daha gələcək hədəflərimizə doğru getməliyik. Mən Məhrəm müəllim sizə, xanımınıza səbir diləyirəm. Var olasınız, belə bir oğullar, övladlar dünyaya gətirdikləri üçün bütün şəhid ailələrimiz, bizim də borcumuz, bizim də yolumuz odur ki, o dəyəri, o qiyməti ömrümüz boyu tarixən qoruyub saxlaya biləcəyimizdə biz ötərik, götürürüz qarşımızda. Var olun. Teşekkür ederim. İndi isə Qazi Qasımov Rizvan 5-ci Bəldə tabloğunun 2-ci bölüm komandiri və şəhid qardaşını dəvət edilir. Qeyd etmək istəyirəm ki, Rizvan qardaşımız Bəldədən təşrif buyurmuş. Çox sağ olun. Diqqətinizə görə buyurun. Məhrəm qardaşımız, Azər qardaşımız, Azər məmnun təşəkkür edirəm ki, mütəbə təşkil edir. Rab, Məhrəm İbadov, xatirəsinə həsb olunan güzəllikdə bir görərliksən 5-ci Bərdə taborunun döyüşçiləri, Babət 44 taborunun başda komandiri Stefan Qəniyev bizləri Bakı tərbiyyə dəvət edir. Mən şəxsən Adəm mənim bir daha sizə təşəkkür edirəm. Məhrəm, sizin qarşınızda başlayın. Mən də şəhid qardaşım. Mən özümdə kimi qurum müharibəliyim. Vətən nədir, onu mən də bilirəm. Vətən uğrunda canını fəda eləmək nədir, mən də bilirəm. Siz həmişə fəxr elə bilərsiniz ki, sizin evladınız vətənimizin, torpağımızın, millətimizin azadlığı uğrunda döyüşür. Və bugünkü və gələcək gəncliyimiz üçün döyüşür. Gəncliyimizin yaşaması üçün, Azərbaycanımızın yaşaması üçün. Vətən müharibəsi elə bir müharibədir ki, başla ali baş komandanımız və qəhrəman oğullarımız kimi, oğullarımız təzədən bütün dünya Azərbaycanı tanır. Həm vətənimizi, torpağımızı azad elərlər, həm bütün dünya bizim Azərbaycanımızı tanıdırlar. Və bütün dünyadan nə qədər ki, Türk dünyasının müsəlmanları, Türkləri, Azərbaycanları var, hər birinin başını bizim düşmənlərimizin qarşısında dikələdilər. Onların arasında yaşamağına baxmayın. Mən bir daha sizin qarşınızda başlayacağım. Biz maraqlandıq, sərgiyə baxdıq, sərgiyi seyirlədik. Şəhidlərimiz çoxdur, şəhidlərimizin hər biri qəhrəman, amma içində seçilmiş şəhidlərimiz var. Onu bir də Allah şəhidimizə rəhmət edəsin. İcazə versəydiniz, mən 1-ci Qarabağ müharibəsinə qayıdardım. 1-ci Qarabağ müharibəsinin şəhidləri olur, qəhrəman oğulları olur. Bax, burada bizim bir nəfər böyükçümüz var. 16 yaşında o gəlib bizimlə döyüşürdü, dəfələrlə, 16 yaşında. Biz onları onu dəfələrlə qaytardıq, o yenə gəldi. Bir balaca yaxına gəl. Mübarək qardaşımız, Məhrəm qardaşım, 16 yaşında bizlərlə döyüşür. 16 yaşında bizlərlə bərabər döyüşən oğullar var idi. Şəhərimizin, xalqımızın qəhrəman oğulları döyüşür. Bir də burada Babət 44-ün kitabı var. Babət 44-ün kitabı müharibələrinin 70-dən artıq şəhəri var. 53 ikini olur. O ikinlərin qəhrəman ikini. Son zamanlarına kimi vətən uğrunda, torpaq uğrunda döyüşür. Elxan komandası, həm sağ, həm səhəm tablağında olan bütün qəhrəmanlarında təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət edir. Bir hədisənin 5-ci Bərdə tabloğu, 2-ci Kəlbəcər əməliyyatının əmrini ilk dəfə alan 5-ci Bərdə tabloğu. Adəm müəllim gəlib o haqda yadır, maraqlanır. İlk dəfə Kəlbəcərə keçən 16 kilometr düşmənin arxasına keçir. 12-13 kəndi azadlığı uğrunda döyüşüb və torpaqlarımızı azad edirlər.
1993 yılın dekabr ayı 29'u hücum edildi. Yani bizim özümüz. Düşmanın arkasına geçmişik, 16 kilometre yüzden artık düşmanlar olup 86 silah. Bulgariya təhvil verildi ve son əsas nəyə çıxdı? Bugüne kimi bir şəhidlərimizi, mənim şəxsin qardaşımla qeyr məzarını ziyarət edir. Ama 32-33 ildir İtkin şəhid qardaşlarımız var. Onların ailələri, valideynlərinin hamısı gözü yoldadır. Onların məzar da yoxdur. Ən azından onun ailələri gedə təsəvvür. O itkin şəhid qardaşlarımızın mən də axtarışındayım. Allah devlətimizi var edəsin. Devlətimiz tərəfindən əsr və bütün üzrə komitə yaratsın. Və o komitə şəxsən itkin şəhid qardaşlarımızın axtarışı üçün əllərindən də gəlirlər. Biz də köhnə olaraq o dərnə qoşduq. Təşəkkür edirəm. Biz çox sayılır. İtkin şəhid qardaşlarımızın olmasına nail. O itkinliğin kimi Qızılqayada 23 əskər son qanına kimi düşmənlə döyüşdülər. 701 hərbisənin şəxsi heyəti, minlərlə zabitlərimiz, əskərlərimiz sağ-salamat çıxdı. Füzulidə. Amma 23 əskər son qanlarına kimi döyüşdülər. Amma çox eyvlər olsun ki, o vaxtki komandirlər, döyüşçülər, müəyyən komandirlər olan qəhrəmanlar haqqında danışmıyor. Bugün itkinliyə də tapılacaq, dərman olacaq. Əsas o qəhrəmanlarımızın qəhrəmanını tapıb qəhrəmanını demək lazım. Bu borçlara yığışıb onların haqqında danışmaq lazım. Görün biz bugün halda çıxışıq, qəhrəman şəhəri sərgisinə əsr olunmaz, tərbiyyə olunmaz. Mən şəxsən bir daha Ağadər müəllimə təşəkkür edirəm. Adət 44, 17 qəhrəman şəhər. Mən şəxsən Elxan komandirə və onun döyüşçülərinə təşəkkür edirəm. Bugün də bu tədbirə Elxan komandiri də dəvət eləmək üçün birbaşa yenə Ağadər müəllimə təşəkkür edirəm. Qəhrəman bizim şəhidimizin bu tədbirində Elxan komandiri iştirak edir. Bu söz buradan deyilir. Kəlbəcər, 2-ci Kəlbəcər əməliyyatında 701 hərbislərin o itkin düşən qəhrəmanların danışmayan komandiri, amma bu Adət 44-ün komandiri, Elxan komandiri, nəyə qalxıq elədi komandiri. Öldü getdi, o 17 itkin haradakı itkin düşüb, orada həmin olan qəhrəmanlarından danışdı və həmən itkin şəhid qardaşlarının tapılmasına nail. Mən özüm şəhid qardaşım, 94-cü yanvar ayı 18-dən yıxılamışam, 19-u qardaşım şəhədim. Biz bir döyüşdə olmuşum. Mən 40 gün sonra olmuşam qardaşım şəhədim. Siz inanın ki, bu itkin şəhid qardaşlarım, qəhrəmanın qarşılığında mən danışıyorum. Mən ailələrdən tanıyorum, ailələrdən qılıçılaşında evlatlarını tanıyorum. Amma bugün çox belə özüm vermək bilməm ki, bugün onların axtarışına deyiləm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Burada qəhrəman döyüşçülərimiz var. Birinci Qarabağ döyüşü. Adət 44 deyil, burada döyüşü var. İnanın ki, qəhrəman olurlar. O şərəfi tarihi yaşayan olurlar. 92-93 bunu da çatdırım, gördüm tarafım, bunu da çatdırım. 92-93-94-cü illərdə hamı da məlum idi ki, öz başına alır. Devlətimizdə boşluq var idi. 94-cü ildə də bizim hörmətli öndərimiz, Ali Baş Komandanı, rəhmətli Heydər Əliyev Bahattin həm daxilimizdə, həm xaricimizdə xəyanət baş götürüb gedir, xəyanət edirlər. Ateşkət yaratır. Ateşkət yaratandan sonra vətən müharibəsinə hazırlıq gedir. Aprel döyüşləri özünü göstərir. Və vətən müharibəsində Ali Baş Komandanlığının dəmir yumruğu alır. Bizim vətən müharibəsinin qəhrəman oğullarına canlarını vətənə təmin edilədilər.
və Qarabağını da azad elədim, bütün torpaqlarını da azad elədim. Bu gün İki şəhid qəhrəmanları taxtda var. Allah bu şəhidlərdə yaşasın. Əziz qonaqlar, üzr istəyirik. Burada iştirak edenler de çoxdur. Hamının ürəyi doludur. Burada demək olar 90% ziyalılar, yazarlardır, jurnalistlərdir. Hamı da nəsə ürəyini boşaltmaq istəyir. Xahiş edirəm, qısa fikirlərinizi çatdırın. Bəli, reklam ekranı. Teşekkür ederim. Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizi rəhmət eləsin. Sözü Ülviyə Əbəlfəz qızı Haqq rəssamı kitabından poetik nümunəni ifa etməyə dəvət edirik. Mən də hər birinizi salamlayıram. Söyleyeyim ki, Rahibadovla bağlı olan bir çox tədbirlərdə olmuşuq və Azər bəyin söylediği kimi fədakarlıq məktəbi sistemində bir çox şəhidlərimizə həsr olunan kitablar var və o kitablardan biri də bizim Rafaysa olmuşdu. Çox danışmaq istəmirəm, özüm də yazar olduğum üçün poetik ilə danışmaq istəyirəm. İstəyirəm həmin şeirdən bir parça sizlər üçün oxuyum və bu gün mənə diləyim ki, Rabibadovu tərəncüm edir. Düşünürəm bu yerdə, bir şəkil var önümdə. Ən çətin sualların cavabı var beynimdə. Dayanır qarşısında nurlu əksi hər görən suallar düşündürür. Deyirlər ki, görəsən, yaxına, uzağa mı, hara baxır gözləri? Çoxmuş yəqin qəlbində deyilməmiş sözləri. Hansı sirli nöqtəyə, hansı uca zirvəyə, ümmandan ayrı düşmüş, bəlkə kiçik zərrəyə, bəlkə baxdığı yerdə canlanır xatirələr, film kimi səhnələr, ömürdən keçən illər. Vətənə məhəbbətlə alışan bir könüldə məna dolu yaşanmış ömürdən keçən hər dəm. Bəlkələr olmasaydı, kim bilir, açılmazdı düyünlər. Bəlkə sağ çürük edib xəyal qanatlarında, o keçmişə baş vurub xatirə sırağında. Yadına məktəb düşür, yanındakı meydança. O səhər dərsə gedir, çiynində ağır çanta. Həyatı anlamağa başladığı zamanlar. Dadını yaxşı bilər, mənadan anlayanlar. O zamandan çiynində ağır yük götürməyi, zəhmətlə çalışaraq əltək ömür sürməyi, mərdanə yaşamağı seçdi, oldu amalı. Bu yolda yardım etdi, sərhəd bilməz kəmalı. Elin bilik təşməsi, saf könlü təbiyyəti, haqdan gələn hədiyyə, istedadı, fitrəti. Sayəsində seçildi o öz yaşıdlarından, məktəb yoldaşlarından, məhəllə dostlarından. Anladı ki, yazılıb ona tam ayrı yazır. Odur qənimət bildi, ömrün hər qışın yazır. Usanmadan oxudu, elm oldu sirdaşı. Kitab, qələm, həm fırça oldu dostu yoldaşı. Günlər yel təküşdüdü, ay üstünə ay gəldi. Tali ona yar oldu, uğur ona tay gəldi. Anladı ki, deməyə el obanın sözünü, ona dikib yaxınlar, dostlar ümid gözünü. Belə seçdi yolunu, o yolda seçdi onu. Deməli gedəcəkdir cəsurların yolunu. Beləcə az yaşından hazırlaşdı o hərbə. İmkan yaranan kimi seçim oldu ön cəbhə. Seçdi onu, atıldı həmin dərin dəryaya. Bir ömür yaşadı ki, bənzəri var rüyaya. Döyüş asan görünür, kənardan hər baxana. Elin çətin günündə girdi igid meydana. Gecə gündüz demədən, uca vətən uğrunda
canını fəda etdi Azərbaycan yolunda. Fırçası bir əlində, yarağı da birində, ayla ulduz tən gəldi onun əməllərində. Xalqa xidmət yolunda arzu həm istəkləri daim keçdi həyata. Dostuydu gerçəkləri, arxa oldu dostlara, əziz silahdaşlara. Qardaş oldu onunla yol gedən yoldaşlara. Düşmənlər bürüyənlər döyüşə dörd yanını. Özünü düşünmədən fəda etdi canını. Özünü düşünmədən fəda etdi canını. Yolu tapdı. Abşeron rayon ağsaqqallarından Rizvan müəllim, buyurun. Salam, hörmətli qonaqlar, əziz dostlar. Bugünkü gün ən möhtəşəm bir gündür ki, şəhidimiz Rauf İbadovun sərgiləri çəkdiyi şəkillərə baxdıq. Həddindən artıq gözəl və cəlbedicidir. O demək, özündən qabaq hər bir şeyi çəkib, hazır qoyubdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhidlərimizin yeri behişt olsun, onların ailə üzvlərinə həmişə sakitlik arzu edirəm. Özlərini qorusunlar. Bütün şəhidlərin hesabına biz bu günləri qurduyuq. Allah onların yerini behişt eləsin. Həmişə var olsunlar. İndiki məmurlar şəhidlərimizin ailəsinə, onların yaxınlarına çox yaxşı münasibət bəsləmirlər. Mən arzu edərdim ki, bütün məmurlar, hansı ki, bugünkü gündə kreslədə oturublar, şəhidlərimizin ailəsinə, onların yaxınlarına böyük hörmət bəsləsinlər. Onların hesabına biz bu günləri yaşayırıq. Allah bütün şəhidlərə rəhmət eləsin. Jurnalist Aydın xan, söz üçün sizi dəvət etdik. Kəkərdə iştirakçılarımı salamlayıram. Gözləm sözlərimi adətən dinləmək istəyirəm. Ruhlar şad olsun, bütün şəhidlərimizlə, rəhmə oğullarımızın, qızlarımızın. Bəncə, biz jurnalistlər hansı ki, şəhid ailələrində oluruz, onların yaşantılarını biz də yaşayırıq onlarla bir yerdə. Bizlər üçün mənə elə gəlir, danışmaq çətindir. Çünki biz ürək sözlərimizə hamısını belə otururuq. Və o yazdıqlarımızdan minlərlə, milyonlarla insana öhdəma verərək bu qəhrəmanlarımızı tanıdıq. Bayaq Ağsaqqalım çox gözəl bir söz dedi. Dedi, o Rauf doğrudan bilərdi. Sanki öz hizmetlarının qabağından bilirlər və şəhid olacaqlarını bilir. Bu həyat üçün, gənclər üçün bütün bacarıqlarını sərf edib bu əsərləri yaradırlar. Mən məhəllə müəllimə təşəkkür edirəm. Nəyə görə təşəkkür edirəm? Bütün valideynlər, bütün şəhid valideynləri onun kimi olsun, nələr? Hər zaman analara, xalalara, hamısına deyirəm. Siz yaşadın, siz sağlam olun, siz yaşadın. Bizlər sizlərin yanınızda olacaq. Bax, bugün məhəllə müəllimin həqiqətən də olduğunu yaşayırıq. Biz də onun yanında ona dəstəkçi olaraq, baxın, bu qədər insan toplaşmışıq, ona dəstək oldu. Amma çox arzu edərdim ki, baxın, bu Anatoliya çox gözəldir. Mən çox şad oldum ki, bu günlərdə Anatoliyondan da gələdilər, çox şükür elədilər. Həqiqətən də çox təsirləndir. Bəli, biz təkdə
müqavilə iştirakçılarından yazmalıyıq, onlarla görüşlər keçirməliyik, ondan o hadisələrin canlı şahidlərilə, bu həqiqəti onlar olduğu kimi öz dillərindən, özləri danışsınlar və onların dillərindən bizim yönetmə qəzlərimizi işləsin. Mən çox arzu edərdim ki, bax bu sərgi bir neçə gün davam eləsin və bütün məktəbləri bir cəlb edək. Buradan məktəblərimiz iştirak eləsinlər. Bir bələdçimiz bu şəkillər haqqında necə çəkir, hansı mənanı verir, bunlara o gənclərimizə danışsın və hamı məlumatlansın. Və belə istedadlı gənclərimiz bəli, tək-təkdir, amma mütləq qəbul etməliyik. Çox bəyəndim mən bu təklifi ki, Azər bəy dedi ki, biz müsabiqə keçirəcəyik, bəli, bu çox önəmlidir, həqiqətən də lazımdır. Ən azından müsabiqədə iştirak edən gənclər, yeniyetmələrimiz Rauf İbadovun adını zehinlərinə yazacaq və onlar o müsabiqədə iştirak etməklə öz əsərlərində də onu tanınacaqlar, onu şıxlandıracaqlar. Bir sözlə təşəkkür edirəm, dinləriz. Allah vətənimizi, millətimizi, xalqımızı qorusun. Biz hamımız bu qəhrəmanları yaşatmalıyıq. Təşəkkür edirəm. Şairə Sərgi Yuman. Buyurun, söz istədik. Mən ən birinci şəhidimizin atası Məhrəm müəllim, Zərrə xanımın qarşısında baş əyirəm, bütün şəhidlərimizin, valideynlərin qarşısında baş əyirəm. Bizim azadlığımızı, vətən azadlığını bizlərə bəxş edən şəhidlərimizə Allah rəhmət eləsin, şəhidlərimizə, veteranlarımıza Allah can sağlığı versin ki, biz onların sayəsində biz azadıq. Mən şəhidlər üçün yazdığım şeiri deyərdim. Vətən sənə oğul deyir şəhidin. Azadlıq uğrunda canından keçən, vətən ana deyir andını içən, şərəfi, namusu, qeyrəti seçən, vətən sənə oğul deyir şəhidin. Canlı vətən üçün sən etdin qurban, səninlə fəxr edir bir elin oban, yaşa, sən əbəri yaşasın vətən, vətən sənə oğul deyir şəhidin. Azadlığa gedən yolun simvolu, müzəffər ordunun qüvvətli qolu, ölüm olsa belə seçdim haqq yolu, vətən sənə oğul deyir şəhidin. Siz yaşadınız qələbəni bizlərə, igid oğlum dedi vətən sizlərə, lalə ətiniz qanınızla düzlərə, vətən sənə oğul deyir şəhidin. Ata, ana qeyrətini çəkən siz, öz qanıyla yeni tarix yazan siz, zəfər bayrağını ucaldan da siz, vətən sənə oğul deyir şəhidin, vətən sənə oğul deyir şəhidin. Mən bütün şəhidlərimizin qarşısında baş əyirəm, valideynlərin qarşısında baş əyirəm. Biz onlara borcluyuz bu azadlığı. İndi ifadə edəcəyim nəğməni Zəliklər Anaya hesab edirəm. Əziz anamız, biz sizlər borcluyuz. Sizlər bizim başımızın tacısınız. Mən sizin qarşınızda baş əyirəm. Nə qədər desək də bilirəm ki, sürəyinizi sabitləşdirir. Çox sağ olun. Var olun ki, belə evlad böyütmüşsünüz. Sizə dərindən təşəkkür edirəm. Minnətdarım. Aziz anam, şirin sözlü anam, kalbin kövrek işin solmaz bahar, güler yüzlü kara gözlü anam, hara gitsem gözüm mene Aziz anam, şirin sözlü anam,
Böyük təşəkkür edirəm ki, siz Rahla beraber şəhidlərinizi yaşadırsınız. Allah sizə və sizin xanımınıza, bütün şəhid valideynlərine səbir versin. İştirakçılar dedi, çok güzel söylediler ki, vətənimizin azadlığı uğrunda bəli, Raf balamız kimi igid oğlanlarımız var. Raf rəssamlıqda adını çıxardırsa, digər şəhidlərimiz isə başqa qəhrəmanlıqda öz adlarını çıxardıblar. Allah şəhidlərimizin məkanlarına cənnət eləsin. Şəhidlərimiz haqqında hamı bilir, nə deyil, nə danışır. Allah anamızın məkanı cənnət eləsin, yenə deyirəm. Danışmaq mənim üçün biraz çətindir ki, bəli, Raf balamız kimi, Ramif balamız kimi, Mübariz balamız kimi, Polat generalımız kimi digər çox sadalamaq olar. Vətənimizin uğrunda, müstəqilliyimizin uğrunda, azadlığımız uğrunda öz canlarını keçdilər. Ali Başkomandanımızın sayəsində birləşərək suverenliyimizi bərpa edədilər. Mən sizə çox təşəkkür edirəm, müəllimlərim. Yenə deyirəm ki, siz Rafı bu əl işləri ilə, rəssamlıq işləri ilə bizi də tanış edirsiniz, biz də bilirsiniz. Biz indi bilirik, şəxsən mən indi bilirəm ki, belə işlərlə Raf balamız məşğul olur. Olmağa gözəl şey. Allah sizə səbir versin. Təşəkkür edirəm bugün tədbir iştirakçılarına. Xeyli iştirakçılar var. Bəli, əlbəttə siz gözəl deyirsiniz. Bir Raf balamız deyil. Bütün şəhidlərimizin adını sadalamaq olur. Bütün şəhidlərimiz, yenə deyirəm, torpağımız uğrunda, vətənimiz uğrunda bayrağımızı bütün işgal olmuş torpaqlarımızdan saçsınlar. Allah hamısının məkanı cənnət eləsin. Sağ olun.